Ölkəmizi tanıyaq layihəsinin 6-cı mərhələsi çərçivəsində təşkil edilmiş turaksiyanın iştirakçıları Cənub bölgəsinə səfər ediblər. Gəncə, Şəmkir, Samux, Gədəbəy, Qazax, Ağstafa, Daşkəsən, Kəlbəcər, həmçinin Bakı şəhərinin Nəsimi, Yasamal, Binəqədi məktəblərinin şagird və müəllimləri əvvəlcə Lənkəran şəhərinə gəliblər. Lənkəran şəhəri ilə tanışlıq Heydər Əliyev adına Xatirə Parkında yerləşən Heydər Əliyev mərkəzindən başlayıb. Burada məktəblilərə milli liderin keçdiyi həyat yolu barədə ətraflı məlumat verilib. Sonra tur aksiyada iştirak edən 500-ə yaxın şagird Lənkəran Lerik yolunda ağac əkmə aksiyasında iştirak edib. Ərazidə 500-dən artıq əsasən şam ağacı, küknar və bölgə üçün xarakterli olan digər ağaclar əkilib. Məktəblilər Lənkəran şəhərinin tarixi, mədəniyyət abidələri və digər görməli yerləri ilə tanışlıq çərçivəsində Qoşa Qala qapıları və Bayraq meydanında da olublar. Burada Lənkəranın tarixi haqqında geniş məlumat toplayıblar. Respublikamızın ən gözəl, səfalı, gözəl yerlərindən biri olan Cənub zonasına, Lənkəran zonasına tanışlıq məqsədiylə 40 nəfər uşaqla bir yerdə gəlmişik. 2 gündür Lənkəran şəhərindəyik. Tarix kitablarında oxuduğumuz Lənkəran haqqında olduğu biliklərimizi burada daha dərindən mənimsəyirik, bilirik. Çünki Lənkəran şəhərini daha da tanıyırıq. Bizim bir arzumuz var. Kəlbəcər və digər işğal altında olan ərazilərimiz işğaldan azad olsun. Həmin rayonlarımızı tanıdaq və tanıyaq. 2 dəfə Sovet İttifaqı qəhrəmanı, tank qoşunları general-mayoru Həzə Aslanovun abidəsi və qəhrəmanın ev muzeyində nümayiş etdirilən eksponatlarla tanışlıq tur aksiya iştirakçıları üçün ən yadda qalan ziyarətlərdən olub. Burada olmaq mənim çoxdan ki arzum idi. Bizim bu arzularımızı gerçəkləşdirdiyinə görə bütün Daşkəsən məktəbləri adından möhtərəm prezidentimiz İlham Əliyevə öz təşəkkürümü bildirirəm. Şagirdlərimizə bu çox yüksək əhval-ruhiyyə yaradır. Bütün şagirdlər istəyərdilər ki, hələ bu tur lap 3-4 günlük deyil, lap çox olsun. Tur aksiya iştirakçılarının Cənub bölgəsinə səfəri Astara və Masallı rayonları ilə yaxından tanışlıqla başa çatıb. Qeyd edək ki, Cənub bölgəsindən olan şagirdlər isə Qərb bölgəsində səfərdədir. Elnur Ələkbərov, Vüsal Yaqubov, Lənkəran.